Türkiyənin Şanlıurfa bölgəsində faciə baş verib. Atatürk Baraj gölündə çimən üst uşaq boğulma təhlükəsi yaşayıb. Bunu görən iki anda Nimet Yıldırım ilə Sıdıqa bədən suya atılıb. Uşaqları xilas etsələr də analar boğularaq ölüb. Məlumata görə ailələr göl ətrafında piknikə gediblərmiş. Son xəbərlərdə bildirilir ki, üç uşaq xəstəxanaya yerləşdirilib. Lakin ikisinin vəziyyəti ağırdır. Xilas edicilər suyun dibindən anaların cəsədini çıxarıblar. Hadisə ilə bağlı araşdırma aparılır.